Hoş geldiniz dostlar. Bugün biz VisualCode Studio'nun VisualCode ideyini quraşdıracağıq. Saytda daxil olub buradan yükləmək olar. Və ya ilə sadəcə Google'da search edə bilərsiniz. Visual Studio yazıb enteri basacağıq və enteri basdıqda bizə nəticələr gəlir. Visual Studio ideya redaktoru ilə birinci gördüyümüz linkə keçirik. Burada Visual Studio Code yerində Sketch Visual Studio Code var. Orada Windows x64 seçim, çünki məndə Windows'un 64 versiyasıdır. .exe file yüklənir bizə. VS Code User Setup .exe file yüklənir. 76.8 MB göstərir. O yüklənikdən sonra üzərinə klikləyirəm və bizdə installasiya prosesi başlamalıdır. Gözləyirik ki, installasiya pəncərəsi açılsın. Biraz gözləyək. Burada agreement gəlir. Bunu accept eləmək lazımdır. Gəlin browser bağlayaq. Aşağı saldı. Accept edilmək üçün Next'i accept seçdikdən sonra Next'i basırıq və qeyd edirik ki, Visual Code'u harda installasiya eləmək lazımdır. Burada yazıb ki, Start menu-ya Visual Studio Code əlavə edək yoxsa yox. Eləyək də yaxşı. Next basırıq. Ondan sonra burada Add to Pass var. Bunu da Next edirik. Ümumi ayarladıq və install düyməsini basmaqla installasiya prosesindən başlayırıq. Və budur, installasiya prosesi bitdi. Burada Launch Visual Studio Code var, yəni işə salsın. Finish-ə basdıqda bizim avtomatik Visual Studio Code açılacaq. Proqram ideya açılır. Biraz gözləyirik, tez açıldı. Yəni, doğrudan da yaxşı işləyir. Burada interface-i görə bilərik və ilk öncə bizə temanı seçməyə təklif edir ki, hansı qrafiki seçək. Burada light var, high contrast var. Xarici görünüşü hansı rənglərdən ibarət olacaq. Mən burada baxıram, see more themes də var. Əslində, daha çox option verir. Amma mən çox vaxt elə dark seçirəm və fikirləşirəm ki, indi də dark seçmək olar. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.